Salam dostlar, bugün nərim yeni bir video ilə qarşınızdayıq. Bizə gələn müştərilərimiz çox sual verir ki, şırdan necə yeyilir? Bəzi müştərilərimiz gəlir, vilka istəyir, bıçaq istəyir. Amma mən başa salmaq istəyirəm ki, şırdan vilka ilə, bıçaqla yeyiləsi bir yemək deyil. Şırdan ancaq və ancaq əllə, bal kimi şırdandır. Gözümün işığı şırdan. İndi isə bir dənə şırdan burger. Azərbaycanda ilk bir şey hazırlayacağım. Bunun için de əvvəlcə şırdanın içi de çok adamlara maraqlıdır. Bir dənə yaxınlaşdır. Burada şırdanın balaca bir sapı var. Çok sadə şəkildə çıxır. Gördüyünüz kimi şırdanımızın içidir. Heç bir görünüş bu görünüşün yerini verə bilməz. Şırdanımız yaxınlaşsın, dən yaxınlaş. İndi isə şırdan burgeri necə hazırlanır onu göstərəcəm sizə. Gördüyünüz kimi şırdanımızı bölmüşük. İndi isə yanımız gəlsin. Şırdanı yağına bir qəşəng bilənək. Bol. İsmi Azərbaycanda şırdan burger. Tək şırdan bakıda. Turşu xiyarlarımızı qoyuruq qəşəng. Azıb bərimiz. Və şırdanın canı limon. Şırdana çəngəl bıçaq. Bunlar hamısı boş şeylərdir. Şırdanınki yabanı. Bal. Mən soğandan doymuram. Soğanın özəyi, şırdanın burgeri. Bir də menyumuza yeni daxil elədiyimiz, hər kəsə maraqlı olan Qırqat, türklər qırqat deyir. Bunu da Azərbaycanda üç dəfə şırdan bakıda şəxsən özüm edirəm. Qırqatını da bilin. Bax, burada gördüyünüz kimi üç var. Tutursam bu qaydada. Bir də 40 atın özəl və özəl sosumuz var. Dəsliyizin dadları hər yerdə. İnanmıram ki, Azərbaycanda bu cür yabanı, yəni bunları çox adam bilmir, bəyənmir, amma bunları əsil yeməyə sevən insanlar bilər. Getdik. Bu
sosda xüsusi dad verir. Bu ləzzətləri dadmaq istəyən Əhmətlidə Şırdan Bakıya yaxınlaşa bilər. Ünvanımız Diagnostik Mərkəzi ilə üzbəüz. Əlaqə nömrəmiz 055-715-3000. Çox adam soruşurdu. Bu videoda nömrəni və ünvanı qeyd etmək istərdim ki, yeməyi, ağzının dadını sevənlər buyursun, gəlsin bizim məkanımıza. Şırdanımızın bu yerini dadına tam bakmalıyım. Şundan bu türlü.